Fevralın 22-sində Səbailli rayon məhkəməsində Milli Şuranın və Müsavat Partiyasının fəalı Tofiq Yaqublunun Səbailli rayon prokurorluğunun qərarından verdiyi şikayətlə bağlı məhkəmə prosesi keçirilib. Hakim Azər Tağıyevin sədirliyi ilə keçirilən məhkəmə prosesində Tofiq Yaqublu baş vermiş hadisə ilə bağlı izahat verib. Vəkil Nemət Kərimli bir neçə vəsatət qaldırıb. Prokurorda araşdırma zamanı bizim tərəfindən, müdafiə tərəfindən vəsaitlə verilmişdir. Eləcə də prokuror özü də müraciət etmişdi ki, həmin ilk növbədə 39-cu polis bölməsinin giriş və çıxışında olan video kameraların baxış keçirilsin. Digər tərəfindən Nəsimi heykəlindən Targov deyilən yerə Fəvvarə meydanına qədər olan ərazidə Nizami küçəsində 2 dənə tərkəzi şəhər kameraları var ki, həmin videolar, görüntülər götürülməsi xahiş edilmişdir və o sorğa cavab verilmişdir ki, onlardan video götürülməsi texniki imkanlar xaricindədir. Ona görə də bugün həmin vəsaitlər təkrar verildi ki, məhz həmin kamera cavabdeh şəxs gəlsin, izahat versin ki, texniki imkanlar xaricindədir demək nə deməkdir? Hakim Azər Tağıyev, vəkil Nəhmət Kərimlinin qaldırdığı ekspertin dindirilməsi ilə bağlı vəsaitəti təmin edib. Vəkil bildirib ki, hakim iş materialları ilə tanış olmadığı üçün digər vəsaitlər növbəti məhkəmə icrasında baxılacaq. Digər tərəfdən vəsaitlər ki, ekspert rəyində xəsarətlər göstərsə də orada qeyd edilir ki, özünə yetirmə xəsarətlərini inkar edilmir. Onunla bağlı ekspertin dindirilməsi məsələsi qoyuldu ki, bunun mexanizmi müəyyən edilsin ki, məsələn gözün altında olan ucu ağır yaralar maşın hansı hissəsinə, hansı qayda vurula bilər ki, və yaxud da hansı divara necə vurula bilər ki, onun mexanizmi müəyyən edilsin. Tofiq Yaqublu bildirib ki, məhkəmədən ədalətli qərar gözləmir. Verilən vəsatətlər formal xarakter daşıyır. Məhkəmənin obyektiv araşdırma aparacağına ehtimal vermədiyini bildirən Tofiq Yaqublu əlavə edib ki, Səbail rayon məhkəməsində proses yekunlaşdıqdan sonra Avropa İnsan Hakları Məhkəməsinə müraciət edəcək. Niyə həmin gün polis idarəsində bölməsində 12 polis işçisindən siz ifadə alırsınız? Amma mən demişəm ki, orada həm də aksiyadan saxlanmış insanlar var idi. Orada da 10-15 nəfər var idi. Onlardan da soruşmaq lazımdır. Niyə bir tərəfli siz araşdırırsınız? Tofiq Yaqublu ötən ilin dekabrın 1-də Bakıda Fəvvarələr meydanında həmin vaxt həbsdə acılıq edən Salih Rüstəmova dəstək aksiyasında polislər tərəfindən saxlanılıb. Həmin gün axşam saatlarında Ələt qəsəbəsində tapılan Tofiq Yaqublunun üzərində ciddi xəsarət izləri olub. Tofiq Yaqublu hesab edir ki, onu polis əməkdaşları döyüb. Daxili İşlər Naziri Vilayət Eyvazov Tofiq Yaqublunu polislərin o vəziyyətə salmasını istisna edib. Hüquq müdafiəçisi Rüfət Səfərov nazirlə görüşdən sonra bildirib ki, Vilayət Eyvazov görüş zamanı aksiyada saxlanılarkən və maşına mindirilərkən müəyyən sıyrıqlar, yüngül xəsarətlər ola biləcəyini, ancaq Tofiq Yaqublunun üzərindəki xəsarətlərin polisə aidiyyatı olmadığını deyib. Tofiq Yaqublu dekabrın 3-də Səbail rayon prokurorluğunda işgəncələrə məruz qalması ilə bağlı 4 saat 30 dəqiqə ifadə verib. Prokurorluq bildirib ki, araşdırma zamanı Tofiq Yaqublunun ərizəsində göstərdiyi xüsusatlar öz təsdiqini tapmadığından cinayət prosessual qanunvericiliyinin tələbinə görə cinayət hadisəsi olmaması əsası ilə toplanmış material üzrə dekabrın 30-da cinayət işinin başlanması rədd edilib.